Esselamu aleykum və rəhmətullahi və barakatuh. Əziz dəyərli müminlər, bu həftə siz dəyərli cəmaata söhbət açacağımız mövzu Allahın yardımı, zəfər haqqında olacaqdır. Bildiyiniz kimi bugün 7 noyabr, sabahki gün inşallah böyük qələbəmizin 5 illiyidir və mövzumuz da buna həsr olunubdur. Zəfər, qələbə. Ərəb dilində buna fəth deyirlər. Fəth açmaq deməkdir. Bağlı olan qapıları açmaq, içəri daxil olmaq və sahib olmaq mənalarını ifadə edir. Əziz dəyərli möminlər, biz hamımız çox gözəl bilirik ki, elə bir iş yoxdur ki, o iş uğrunda kim olursa olsun insan əziyyət çəksin, amma onun bəhrəsini əldə etməsin. Zəfər də o işlərdən bir işdir. Onun üçün də əziyyət çəkilməli. Onun üçün də böyük bir iş ortaya qoyulmalıdır. Onun üçün də məşəqqətə qatlanılmalıdır. Onun üçün hətta canlılar da fəda edilməlidir ki, Allahın yardımı uca Rəbbimiz tərəfindən əsirgənməsin. Uca Rəbbimiz o kəslərə yardım edir ki, o kəslər Allaha yardım edirlər. Bu ibarəni biz Quran-ı Kərimdən oxuyuruq. Uca Rəbbimiz Quran-ı Şərifində Muhammed surəsində buyurur ki, 7-ci ayədə Ya eyyuhəl-ləzīnə əmənu in tansurullahə Əgər siz Allaha yardım edərsinizsə yansurkum O da sizə yardım edər. Hətta və yuthabbit əqdaməhum və yuthabbit əqdaməkum ayaqlarınızı isə sabit eyləyər. Davamlı orada qalarsınız. Allaha yardım olaraq qəbul edilən nələrdir? Allaha edilən yardım, Quran-ı Kərimin ayəsi bizə onu göstərir ki, Allah uğrunda çalışmaq, cəhd etmək, mücadilə etmək və eyni zamanda Allahın qoyduğu qanunlardan kənara çıxmamaqdır. Bu zaman insan həm zəfər qazanır, o zəfəri fəth adlanır və eyni zamanda o fəthi də daimi olur. Zəfər dediyimiz zaman biz bir müsəlman olaraq ağlımıza ilk olaraq gələn Həzrət Rəsul-i Əkrəmin zəfəridir ki, o zəfər tarixdə Məkkə fəthi olaraq bilinir. Məkkənin fəthi zəfərlər içində bir müsəlman olaraq biz buna etiqad eləmişik ki, ən gözəl zəfər sayılırdı. Çünki həmin zəfər elə də asan başa gəlməmişdi. O zəfəri əldə etmək üçün Allahın Rəsulu 13 il Məkkədə təbliğatına davam etdi. 8 il Mədinədə, hicrətin 8-ci ildə zəfər gerçəkləşmiş oldu. Amma ondan əvvəl müsəlmanların beyinlərində bir sual formalaşırdı. Biz bu zəfərə nail ola biləcəyikmi? Biz yenidən Məkkəyə, Kəbəyə sahib ola biləcəyikmi? Kəbəni bütlərdən təmizləyib İslamın şüarını orada yaya biləcəyikmi? Bunun üçün Uca Rəbbimiz əshabına izah etsin, anlatsın deyə Rəsuluna belə bir ayə nazil eləyir. Bismillahirrahmanirrahim. Əm hasibtum ən tədxulu əl-cənnətə Yoxsa siz hesab eləyirsiniz ki, zənn eləyirsiniz ki, cənnətə girəcəksiniz. وَلَمَّا يَأْتِكُمْ مَثَلُ الَّذ۪ينَ
خَلَوْ مِنْ قَبْلِكُمْ Sizdən əvvəlkilərin başına gələn müsibətlər sizə gəlmədən cənnətə girəcəyinizi hesab edirsiniz. Hətta əziyyət çəkmədən cənnətə girmək də mümkün deyildir. Nəinki zəfərə nail olmaq. Buradan yola çıxıb deyə bilərik ki, insan əgər bir şeyə nail olmaq istəyirsə, xüsusilə zəfər istəyirsə, xüsusilə itirilmiş torpaqlarını geri qaytarmaq istəyirsə, o zaman bu uğurda çalışmalıdır. Amma tək çalışmaq yetərli olmaya bilər. Allahın yardımı olmadığı zaman zəfər də mümkün olmaya bilər. Bir başqa ayədə Rəbbimiz buyurur, misal verir əvvəlki ümmətlərdən, misal verir əvvəlki ümmətlərə göndərilənlərdən. Buyurur ki, uca Rəbbimiz əvvəlki peyğəmbərlərin ümmətləri əgər uca Rəbbimizdən bir yardım istəyərdisə, o qədər məşəqqətlərə, əzab əziyyətlərə düçar olardılar ki, yardımın gəlməyini hətta peyğəmbərləri belə gözləyərdi. Deyərdilər ki, görəsən, biz bu qədər əziyyət çəkirik, Allahın yardımı nə zaman gəlib çatacaqdır? Uca Rəbbim Quran-ı Kərimdə bizə onların hekayəsini izah edərkən buyurur ki, Uca Rəbbim isə onlara, peyğəmbərinə bildirir ki, bilin ki, agah olun ki, Allahın yardımı yaxındır. Allahın yardımı uzaqda deyildir. Bəs nəyə görə gəlib çatmır? Ona görə gəlib çatmır ki, insan etdiyi hərəkətlərində nöqsanlara yol verir. Ya çalışmasında azlıq təşkil olunur, çalışması tam deyildir, ya da bağlılığında nəsə bir problem vardır. Amma həm çalışıb, həm Allaha bağlılıqlarını izhar eləyən Rəsulun ordusu Bədirdə uca Rəbbimdən yardım istədilər. Allah Teala Quran-ı Kərimdə onlara 1000 mələklə yardım etdiyini ifadə eləyir. Əziz dəyərli möminlər, əgər Allaha yardım edərsinizsə, Allah da sizə yardım eləyər. Hətta ayaqlarınızı sabitləşdirər. Allaha yardım necə ola bilər? Biz bir müsəlman olaraq, əgər üzərimizə düşən vəzifəni haqqı ilə icra edər, Rəbbimizin bizə qoyduğu qədəri ilə Rəbbimizə yönələriksə, o zaman Allahın yardımı uzaqda deyil, yaxındadır. Quran-ı Kərimdə Fətih surəsinin 29-cu ayəsində Rəbbim biz müsəlmanları belə vəsf eləyir. Buyurur ki, Bismillahirrahmanirrahim, Muhammedur Rasulullah. Həzrət Muhammed Allahın göndərdiyi bir elçidir. Allahın sözlərini sizə çatdırır. وَالَّذ۪ينَ مَعَهُ أَشِدَّاءُ عَلَى الْكُفَّارِ Onun yanında olanlar, Allah'a qarşı gələn, nankörlük edən, Allahın əmirlərini pozanlara qarşı qatı sərtdirlər, şiddətlidirlər. وَرُحَمَاءُ بَيْنَهُمْ Amma öz aralarında mərhəmətlidirlər. Birinci, mərhəmətdən başlayır. Tərahum ruk'an succədən Ey Peyğəmbər, sən onları kənardan müşahidə eləsən, səcdə edən, ruku edən görərsən. Bunun qarşılığında nə istəyirlər? Yəbtəğunə fadlən min Rabbihim Rəblərindən Yəbtəğunə fadlan minallah Uca Allahdan fəzilət, lütf istəyirlər. Və ridvanə Heç kimdən deyil, ancaq Allahdan istəyirlər. Allahın razılığını istəyirlər. Siməhum fi vucuhihim Üzlərindəki sima min əsəris sucud Səcdənin izini görərsiniz. Üzlərində hər nə qədər fərqli dərilərə sahib olsalar da, onların üzlərindəki simalarını
sən səcdə siması olaraq görərsən. Zəlikə məsəluhum fit-Tevrah. Bu Tövratda da bu şəkildə izah olunur. Tövratda da Allahın bəndələri, ruku edən, səcdə edən qullar bu şəkildə vəsf olunur. Və məsəluhum fil-İncil. İncil kitabında da bu belə vəsf olunur. Görək Rəbbimiz insanları, yəni sizləri Allahın elçisinin yanında yer alan, yəni Allahın elçisinə tabe olan, müsəlman olanları necə vəsf eləyir? Onlar kəzər'in, bir əkin kimidirlər. Uca Rəbbim bütün müsəlmanları, Allaha inananları, Peyğəmbər ətrafında toplananları, ona tabe olanları, yəni bir növ sizləri bir əkinə bənzədir. Əxrəcə şət'əhu, elə bir əkin ki, ora səpilən toxumları artıq düzərdibdir. Fəəzərahu, onu artıq böyüdübdür. Fəstəğləzə, hətta o bitkilər artıq özünü tutubdur, şaxələnibdir. Fəstəvə alə suqi, artıq öz ayağı üstündə durur. Yu'cibu zurra'a, o əkin elə bir əkindir ki, o müsəlmanlar o əkində elə dururlar ki, digər əkinçiləri təəccübdə qoyur, təəccübləndirir. Liyəğizə bihumul kuffar, bu da ətraflarında olan Allahı qəbul eləməyən, kitabları qəbul eləməyənlərə qarşı onları qəzəbləndirəcək dərəcədədir. Va'adallah, Allah Teala vəd edir. Əllezine amenu və amilus salihat. O əkinlər, o müsəlmanlar, Allahın Rəsulunun yanında yer alan, səhv tutan o insanlar və onların ardıcıları sizlər üçün Allahın vədi vardır. O vəd kim üçündür? İman edən və salih əməl işləyən insanlar üçündür. Minhum məğfirətən və əcran azimə. Onlar əgər kiçik səhvlər də eləsələr, Allah Teala onlara bağışlayacaqdır və eyni zamanda onlara böyük bir mükafat verəcəkdir ki, bu mükafat bəli qazanılan zəfərlərdir və başqalarıdır. Biz zəfərdən bəhs edirik. Uca Rəbbim etdiyimiz imanın sayəsində ətrafdakılarımıza, iman etməyənlərə qarşı göstərdiyimiz tavırlarımızın sayəsində və eyni zamanda bir-birlərimizə göstərdiyimiz mərhəmətin, rəhmətin sayəsində çoxlarına verdiyi nimət kimi bizə də gözəl bir nimət bəxş etdi ki, o da zəfərimizdir. Uca Rəbbim bütün zəfər qazanan möminlərə, müsəlmanlara zəfərlərində həmişə daim olmağı nəsib eləsin. Əziz dəyərli möminlər, artıq 5-ci ili olacaq ki, zəfərimizin 5-ci ilini qeyd edəcəyik. Burada əziyyəti çəkən, əziyyəti keçən insanlar olubdur. Hər bir Azərbaycan xalqı bu əziyyəti çəkibdir, amma onlar içərisində yadda qalacaq bir əziyyətə sahib olan şəhidlərimizdir ki, onların ruhları bizim üçün həmişə əzizdir. Haqlarında dua etmək boynumuzun borcudur. Əziyyət çəkən qazilərimiz olub, onlar yaralı haldadırlar. Onlara uca Rəbbimizdən həm şəfa diləyək, həm də onların ehtiyaclarına əgər gücümüz çatırsa kömək etmək borcumuzun borcudur. Eyni zamanda bu zəfəri bizə qazandıran bütün hərbi qulluqçularımız, onlara yardım edən xalqımız, hər kəsin bu zəfərdən payı olduğuna görə, hər kəs bu zəfərdə böyük bir mükafata sahibdir. Uca Rəbbim bu kimi zəfərləri daim eyləsin, həmişə ayaqlarımız sabit qədəm olsun, həmişə Uca Rəbbim bizə zəfərimizi qoruyub saxlamağı nəsib eyləsin. Ələ innə əhsənəl kələm və əbləğən nizam, kələmullahil məlikil məcidil azizil alləm, kəmə qalallahu təbarək və teala fil kələm, və izə quri'əl Qur'anu fəstəmi'u ləh və ansitu ləalləkum turhamun. Və əqimus saləh, cümləniz mübarək olsun.